Tərtər rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində mağazalardan ödəmə terminallarını sındıraraq pul oğurlayan dəstənin iki üzvü zərərsizləşdirilib. Rayon sakini Rafiq Ərşədoğlu Vəliyev polis şöbəsinə müraciət edərək ona məxsus Heydər Əli prospektində yerləşən mağazadan naməlum şəxs və şəxslər ödəmə terminalından və kassadan, o cümlədən rəflərdən siqaret və sənilləşdirici içkilər oğurlayıblar. Bununla da sahibkara 2874 manat maddi ziyan vurublar. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, oğurluq edən şəxslər 22 yaşlı Elçibəy Zakir oğlu Göygözlü və onun dostu 23 yaşlı Əli Əhliman oğlu Quluzadədir. İstintak zamanı məlum olub ki, dəstə üzvləri eyni üsulla Abşeron və Bakı şəhərində mağazalarda quraşdırılan terminallardan da oğurluq ediblər. Dəstənin digər üzvlərinin tutulması üçün istintak tədbirləri həyata keçirilir. İlkin məlumatlara əsasən, oğurluqla məşğul olan dəstə digər rayon və şəhərlərdə də bu kimi oğurluq əməllərini həyata keçiriblər və əldə olunan vəsait dəstə üzvləri arasında bölünüb. Əlcək maska geyinməklə kəndirlə mağazanın içərisinə daxil olmuşlar. Onlar mağazaya daxil olduqdan sonra giriş qapısının ağzında olan terminal, emanat terminalını, ödəmə terminalını mağazanın mərkəzi hissəsinə tərəf sürüşdürüb, orada çəkiş və linklə mağazanın, həmin terminalın qapısını sındırıb, içərisindən 674 manat pulu götürmüş. Daha sonra isə mağazanın özünə məxsus olan dəmir seyfin qapılarını həmin sulla açaraq oradan ümumilikdə 2100 manat pulu uğurlamışlar. Faktla bağlı Tərtər rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırmalar aparılır. Gültəkin Əliyeva, Şamxalcı Əlloğlu, Loğman İsmailov, Dünya TV.